növbəti ilin əvvəlindən satınalmalarla bağlı yeni qanun qüvvəyə minəcək. Hazırki dövlət satınalmaları ilə bağlı qanun 22 il qüvvədə olub. Bunu Milli Məclisdə Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsində Hesablama Palatasının sədri Vüqar Gülməmmədov bildirdi. Bu illər ərzində 110-dan çox, o cümlədən 75-dən çox mahiyyəti üzrə dəyişiklik edilmişdir. Lakin qüvvədə olan qanun və onun tətbiqi ilə bağlı mexanizmlər son 3 il qismən istisna olmaqla dayanıqlı meyarların müəyyən edilməsi və ümumiyyətlə təşkilatın fəaliyyətinin nəticəliyin artırılmasına gözlənilən əhəmiyyətli rola malik olmadı. Satınalmanın son məqsədi vəzifələri yerinə yetirərkən təşkilata dəyər əlavə etməkdir. Satınalma fəaliyyəti təşkilatın işini yerinə yetirməsi üçün lazımı məlumatları əldə etməklə gündəlik olaraq təşkilatın mandatlarını dəstəkləyir. 2024-cü ilin büdcəsi növbəti ilə yeni qanun tələbləri əsasında istifadə ediləcəkdir. Hesab edirik ki, yeni qanun qüvvəyə minməsi büdcə vəsaitindən istifadə edən qurumlar növbəti ilə satınalma ilə bağlı yeni siyasət müəyyən etməli. Planlaşma işlərinə vaxtında başlamalı və qanun tələblərinə daha ciddi riayət etməlidirlər. Daha sonra müzakirələr millət vəkillərinin çıxışları ilə davam etdirildi.